Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videolarımızın daha çox insana çatması üçün paylaşın. Jurnalist Əfqan Muxtarlı sentyabrın 20-sində aclıq aksiyasına başlayıb. Onun aksiyaya başlamasına səbəb 16 sayılı cəza çəkmə müəssisəsində vəkili Neymət Kərimliyə qarşı edilən zorakılıq olub. Jurnalist hesab edir ki, vəkilinə qarşı edilən zorakılıq onun Avropa Şurası Parlament Assambleyasının Azərbaycandakı siyasi məhbuslar üzrə həmməruzəçisi Tolhir Dursun, Evarstotir və ATƏT-in media azadlığı üzrə nümayəndəsi Dünya Miyatoviç ilə keçirdiyi görüşlərlə bağlıdır. Bugün isə bir qrup jurnalist Əfqan Muxtarlıya dəstək və ona azadlıq tələbi ilə Mətbuat Şurası önündə etiraz aksiyası keçirib. Həbsdə olan jurnalist Əfqan Muxtarlı sentyabrın 20-sində vəkili Neymət Kərimliyə qarşı edilən zorakılığa etiraz olaraq aclıq aksiyasına başlayıb, o bununla bağlı bəyanat yayıb. Bəyanatda deyilir, 16 sayılı cəza çəkmə müəssisəsinin rəis müavini Emin Əliyev siyasi məhbuslara qarşı qəddarlığı ilə seçilir. Bundan əvvəl siyasi məhbus Məmməd İbrahimə qarşı zorakılıq edib. Məhbuslara qarşı amansız və qəddardır. Onun barəsində prokurorluğa olunan şikayətlər araşdırılmır. İlham Əliyevdən tələb edirəm ki, baş vermiş hadisə obyektiv araşdırılsın, Emin Əliyev və başqa zorakılıq edən əməkdaşlar cəzalandırılsın. Jurnalist hesab edir ki, vəkili Neymət Kərimliyə edilən həm də Əfqan Muxtarlının hüquqlarının pozmağa yönəlib. O, indiki hücumların Avropa Şurası Parlament Assambleyasının Azərbaycandakı siyasi məhbuslar üzrə məruzəçisi Torhil Dursun, Evarstotir və ATƏT-in media azadlığı üzrə nümayəndəsi Dünya Miyatoviç ilə görüşdən sonra baş verib. Bugün isə bir qrup jurnalist Mətbuat Şurası önündə Əfqan Muxtarlıya azadlıq tələbi ilə etiraz aksiyası keçiriblər. Onlar Mətbuat Şurasının rəhbəri Əflatın Amaşovla görüşüb, Muxtarlının aclıq aksiyası keçirdiyi barədə məlumat veriblər və Əfqan Muxtarlının dərhal azad olunmasını tələb ediblər. Biz küçədə istədiyimiz adamla danışa bilmirik. İstədiyimiz yeri çəkə bilmirik. Tarqa orada çəkiliş edə bilmirik. Gözün toplantının qabağında şahitlər çəkə bilmirik. Açıq məhkəmələrə buraxılmırıq. İstənilən məsələ ilə bağlı, mənə bilərəm ki, artıq bir söhbət yekunlaşdım hələ. İstənilən məsələ ilə bağlı, keçən dəfə biz sizinlə söhbət etdik. Əgər növbət təbii, harca problem olursa, müraciət edə bilərsiniz. Yazılı müraciət edin, biz onu axıra qədər gedək, məhkəmə qədər. Oldu. Media monitoringi niyə lazımdır orada? Yox, media monitoringi. Media monitoring edirsinizsə, bilirsiniz ki, bu vətəndaş şey bıraq, Gəncə İş Məhkəməsində buraxılmadı da. Yəni, sadə bir şeydir, Azərbaycan neçə dən media var ki? Ne? Azərbaycanda 5 gündən çox media var. Ciddi media. İstəqil ciddi media. Toplasən 10 dənə saat sayılır. Amerikada necə ciddi media var? Amerikada. Amerikada 5 qədər. Mən Azərbaycan kontekstı lazımdır. Yox, mətlə. Əgər elə bir şey olursa, o şey... Ona görə onun yaşlı neçə? Dünya mediasında. Oldu, sağ olun. Məhdimizi gözləyirəm. Dünən daha bir jurnalist Amerikanın Səsi Radiosunun müxbiri Tapdıq Fərhadoğlu aksiya zamanı polis tərəfindən saxlanılıb və kamerası mikrofonu əlindən alınıb, peşə fəaliyyətinə əngəl yaradılıb. Həmkarları Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə, Bakı Şəhər Baş Polis İdarəsinin jurnalistlərin hüquqlarının təmin olunması üzrə monitoring qrupuna xəbər verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən və Şəhər Polisinin monitoring qrupundan isə şərh almaq mümkün olub. Əflatın Amaşov isə hələ də təkidlə deyir ki, polislər jurnalistlərin fəaliyyətinə müdaxilə edib əngəl törədə bilməz, belə olan halda mütləq monitoring qrupuna müraciət etsinlər. Dünən Amerikanın Səsi Radiosunun müxbiri Tapdıq Fərhadoğlu saxlanılıb. Saxlanma prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsi qarşısında tərtər işi üzrə mühakimə olunanların valideynlərinin etiraz aksiyası zamanı baş verib. Polis zabitləri jurnalistə qarşı güc tətbiq edərək kamerasını və mikrofonunu alıblar. Daha sonra onu Daxili İşlər Nazirliyinin nəqliyyatda polis idarəsinə aparıblar. Tapdıq Quliyevə qarşı olan zorakılığı həmkarları Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə və jurnalistlərin hüquqlarına əməl olunmasının təmin edilməsinə yönəlmiş Bakı polisinin monitoring qrupuna məlumat veriblər. Polisdə jurnalistin həmkarlarına və vəkilinə telefon etməsinə imkan verilməyib. Onu idarədə saxladıqdan sonra bir daha belə şeylər etməməyi tövsiyə ediblər. Yaxsınız! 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 Y
evlər bağlı. Qanım batır. Niyə gəlirsən çayma? Mən səni kimisi öldürdü mənim əliyyətdə. Səni kimisi məlqum. Mehriman xanımlar 15 yaşlı uşağı öldürdü. Ay qardaş öldürün qanalı. Öldürün ortadan atı. Səni kimin oldu? Şoklanı mən öldürdü. Mən rəhmət edirəm. Mən sənə təhqir edirəm. Açıqmırsan sən. Açıqmırsan. Normalisən. Onu götürmə. Öldürən yapmaqsın. Öldürən yapmaqsın. Olmazsa olmaz da. Ordumuzun daha bir əsgəri şəhid olub. Müdafiə Nazirliyinin məlumatına görə əsgər yolunu azaraq neytral zonaya keçib və düşmən tərəfindən vurulub. Hal-hazırda onun nəşi neytral zonadadır. Sentyabrın 22-sində cəbhə boyu zonada yerləşən hərbi hissədə əsgər Abdurrəhmanov Rəhim Şövqətoğlu yolu azaraq düşmənlə üzbəüz mövqeylər arasındakı ərazidə ermənilər tərəfindən vurulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Əsgərin nəşinin ərazidən təhlükəsiz təxliyəsini təmin etmək məqsədi ilə Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinə müraciət olunub. Sentyabrın 22-sində Los-Ancelesə səfər edən Ermənistanın baş naziri Nikol Paşinyan gözləmədiyi hadisə ilə qarşılaşıb. Erməni icmasının keçirdiyi mitinqdə çıxış edən Paşinyan səmada Qarabağ Azərbaycanın da işğalı son qoy şüarlarını daşıyan təyyarə görəndə çıxışını dayandırmalı olub. Bütün günü Los-Anceles üzərində dövrə vuran şüar yerli əhali tərəfindən böyük maraqla qarşılanıb. Sentyabrın 22-sində Los-Ancelesə səfər edən Ermənistanın baş naziri Nikol Paşinyan gözləmədiyi hadisə ilə rastlaşıb. Azərbaycanın Los-Ancelesdəki baş konsulluğu Paşinyanın mitinqdə çıxış edəcəyini nəzərə alaraq, Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq və etnik təmizləmə siyasəti barədə yerli əhalinin geniş şəkildə məlumatlandırmaq üçün həmin gün Los-Anceles səmalarına ingilis dilində böyük hərflərlə Qarabağ Azərbaycanındır işğala son qoy şüarları daşıyan təyyarələr qaldırıb. Bütün günü Los-Anceles üzərində dövrə vuran şüar yerli əhali tərəfindən böyük maraqla qarşılanıb. Bundan əlavə üzərində Qarabağ həqiqətlərini əks etdirən rəqəmsal plakatların olduğu xüsusi maşınlar da gün ərzində Los-Ancelesin müxtəlif güşələrini dolaşaraq böyük sayda şəhər sakininin Ermənistanın işğalçılıq siyasəti barədə məlumatlanmasına səbəb olub. Plakatlarda Azərbaycanın 20%-nin işğal olunduğu, 1 milyona dək soydaşımızın qaçqın və məcburi köçkünə çevrildiyi, işğal altında olan ərazilərimizdə Azərbaycan mədəniyyətinə qarşı soyqırımı həyata keçirdiyi, Xocalı soyqırımı və digər məsələlər barədə məlumat verilib. Almaniyada ant hərəkatının tədbirində iştirak etmək üçün Almaniya səfirliyinə viza almaq üçün müraciət edən Seymur Həzir rədd cavabı alıb. Bu barədə o, öz Facebook hesabında yazıb. Almaniyanın Azərbaycandakı səfirliyi yenicə həbsdən çıxmış jurnalist Seymur Həzi və xanımı siyasi fəal Nigar Həziyə viza verməkdən imtina edib. Bu barədə Seymur Həzi öz Facebook profilində yazıb. Stat. Almaniya səfirliyi Nigara və mənə viza verməkdən imtina etdi. Halbuki səfirin müavininə öncədən yazmışdım və o bizi konsulluğa tövsiyə etdiyini demişdi. Bir sözlə, Almaniya diplomatları ilə bilirlər ki, biz mühacirətə getmək istəyirik. Səngərdən qaçan olsaydım, niyə tutulurdum? Sitatın sonu. Xatırladaq ki, Seymur Həzi və Nigar Həzi Almaniyaya ant hərəkatının tədbirində iştirak etmək üçün getmək istəyirmiş. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik. Thank you.